Mənim izləyicilərim. Çoxlarınız mənim videolarımla bilirsiniz ki, mənim həyatımda birçı düşmanım olur. Hansı ki, tək mənim yox, ölkədə çoxların düşman saydığı özünü Qazaqlı Aleksa Saqqalı ilə rəqəmlə tanıtmış Muradov Aliq Fuad oğlu. Demək olar ki, Aksəfa rayonunun başçısı da, prokuroru da, məhkəməsi də budur. Bütün əhaliçlər ondan qorxur, onun əmrinə tabe edilər. Tələ tələ duzduq yolunla Ramiz Meytiyevlə, Fədil Əskərovla, Fikrat Məmmədovla, Adil Əliyevlə, gör yaxın dostdur, elə eləmiş sizin quyumuzu qazın deyib, onları qorxuya salıb. Neçə illərdir məhkəmələrdə qalmışıq, yollarda qalmışıq. Qələbə onlandı. Hörmətli izləyicilərim, indi elə bir yerdən, elə bir arxa tapmışam ki, heç İlham Əliyev ona baxa bilməz. Haqqın axıftan ayran, düzgün qərar verən, düzgün cəza verən Bir varlığın ətəyindən tutmuşam. O da mənim, nənəmin, babamın neçə yüz illər bundan əvvəl Məkkədən gətdiyi Qurandır. Vərəqləri çoxu piltik-piltik, yolub. Yerində Quran, Qurandır. İndi onun ətəyindən tutmuşam. Ali ki Qurana tapşırmıram bəlkə də uyetim axlıdır bəlkə də günahkar biziy bu məsələləri həmin Qur'ana tapşırıram haqqını haqqdan qaysın günahkar kimdir onun cəzasını versin mən elə bir adamam ki mənim də cəzamı versə Qur'an məni də tutsa həqiqəti açıqlayacağam sizlərə olduğu kimi çatdıracağam ki, Quran məni nəfəri tutdu. İndi buyurum. Həmin Qurana bax.